Sən mənim nəfəsim, hissim, duyğumsan. Telinin ətrinə qurbandı canım. Sənin gözlərindən axan yaşların ömrümdən silinən günlərim mənim. Mən səndən uzaqda ayrı qalsam da, səsin qulağımda, əlin əlimdə, səninlə döyünür gülüm, qəlbimdə. Necə axtarıram səni ürəyim? Ürəksiz yaşamaq inan ki çətin. Mənə sarılmağın, məni öpməyin, canıma can verən bircə mələyim. Əvəzsiz, qiymətsiz, xoşbəxt günümsən, yaşamaq sevincim bircə qızımsan. Sən mənim həyatım ömür baxçamsan. Mən sənsiz deyiləm, səninlə varam. Sənin varlığınla yaşayır ürək. Sənsiz yaşadığım hər an, hər günüm tökülür yarpaq tək, qısalır ömrüm. Mən səndən uzağam, cismanidir bu. Yenə tələsirəm səninlə görüşə, ehtiyac duyuram sənli gülüşə. Yaşamaq həvəsim, incə çiçəyim, nazlı baxışına, ədana qurban. Nərgiz güllərinin təravətlisi, solmayan çöhrənə adına qurban. Səni mənim qədər sevən olarmı? Səni mənim qədər duyan olarmı? Saçını darıyım, əlini yuyum. Sən sarıl boynuma, ətrini duyum. Sən illər keçsə də körpəmsən mənim. Sən illər ötsə də ruhumsan mənim. Canımın parçası, saflığım mənim. Döyünən ürəyim, özümsən mənim. Sən yaşa xoşbəxt ol, mən yaşayacağım. İllər ötsə belə xatirələrdə, səssizcə, qəlbində lövbər salacağım.